Sosial şəbəkə istifadəçiləri iddia edirlər ki, ilin əvvəlində yanacaq və su tariflərinə dəyişiklik ediləndən sonra işıq pulunun da bahalaşması o qədər də uzaqda deyil. Bildirilir ki, qiymətlərin 2 qat bahalaşması gözlənilir. Azərişıq Açıq Səhmdar Cəmiyyəti 2019-cu ili 54,9 milyon manat xalis zərərlə başa vurub. Halbuki qurum 2018-ci ildən 12,9 milyon manat xalis mənfəətlə çıxmışdı. Bundan əlavə şirkətin dövlət büdcəsinə 3 milyon 90 mindən çox vergi borcu yaranıb. Hesablama Palatasının rəyinə görə 2021-ci ilin dövlət büdcəsi layihəsində səhmlərində dövlətin payı olan müəssisələrdən alınan dividendlər üzrə son illərdə ilk dəfə iri dövlət şirkətlərindən 46 milyon manat məbləğində dividendlər nəzərdə tutulub. Hesablama Palatası qeyd edir ki, adı çəkilən dövlət şirkətlərinin dövlət zəmanətli kreditlər üzrə ödəyicilərinin bir hissəsinin təminat fondundan və dövlət büdcəsindən ödənilməsi, maliyyə təsərrüfat fəaliyyətlərinin zərərlə başa vurulması 2021-ci ildə qeyd olunan mənbədə nəzərdə tutulmuş gəlirlər üzrə risklər formalaşdırır. Bəzi ekspertlərin fikrincə bütün bunlar elektrik enerjisinin qiymətlərində dəyişiklik edilməsinə gətirib çıxaracaq. Elektrik enerjisinin qiymətlərində dəyişiklik gözlənilirmi? Ümumiyyətlə qiymətlər artırılmalıdırmı? Azərişıq Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətindən Turana bildirilib ki, qurum tariflərin dəyişdirilməsi üçün Tarif Şurasına müraciət etməyib. Bu, tamamilə əsasız məlumatlardır. Qiymətlərin artırılması ilə bağlı müraciət edilməmişdi. Lakin qurumdan indiki tariflərin qənaətbəxş olub-olmaması ilə bağlı suala cavab verə bilməyəcəklərini qeyd ediblər. İqtisadçı Natiq Cəfərli isə Azadlıq Radiosuna bildirib ki, yanvar ayında Azərqaz rəsmi şəkildə tariflərin qaldırılması ilə bağlı Tarif Şurasına müraciət etmişdi. Lakin benzin və dizel yanacağının qiymətləri artırıldı. Təbii qazla bağlı isə məsələ ertələndi. Bu deməkdir ki, təbii inhisarçılar olan dövlət şirkətləri özlərinin zay idarə etməsindən nəticə çıxarmayaraq, gərəksiz xərclərin azalmasını düşünməyərək, ancaq qiymət artımı yolu ilə ziyanla işləməkdən və dövlət büdcəsindən dotasiyaların azalmasından sığortalanmaq istəyirlər. Ekspert qeyd edib ki, dövlət şirkətlərinə dövlət büdcəsindən dotasiyalar azalıb. Bu doğru addımdır. Çünki dövlət inhisarçı şirkətləri büdcəyə yük olmamalıdır. Amma bunun bədəlini vətəndaşlar ödəməməlidir. Natiq Cəfərli hesab edir ki, ilk növbədə həmin şirkətlərdə xərclər azalmalıdır və müxtəlif xərclərin şişirdilməsinin səbəbləri tapılmalıdır. Çünki çox zaman bu xərclərin şişirdilməsi korrupsiya ehtimalını yaradır. İqtisadçı vurğulayıb ki, kommunal xidmətlərin tarifinin artması ehtimalı həmişə gündəmdə olacaq. Əgər dövlətdən ayrılan dotasiyaların azaldılması siyasəti yürüdülürsə, əlavə vəsaitlərə ehtiyac yaranır. Belə görünür ki, əlavə vəsaiti xərclərin azaldılması, idarə etmənin optimallaşdırılması yolu ilə əldə etməyə düşünmürlər. Bunun ancaq tariflərin artırılması yolu ilə büdcədən alacaqları kompensasiyanın kəsilməsi şəraitində əlavə vəsait əldə etməsini düşünürlər. Ona görə də həm Azərişıq, həm Azərqazın belə bir təkliflə Tarif Şurasına müraciət etməsi heç də təəccüblü görünmür.